Səmis şagirdlər, 8-ci sinif ingilis dili dərslərimizə davam edirik. Bölmə 4, dərs 3: The best home for animals. Heyvanlar üçün ən yaxşı ev. Exercise 1: Discuss what role each animal in the photos plays in our lives and how these roles benefit people. Şəkillərdəki hər bir heyvanın insanların həyatındakı rolu haqqında müzakirə edin və bu rollar insana necə fayda verir. Bura da baxırıq, at şəklidir, fil şəkli var, dəvə şəkli var. Bunlar üçün deyə bilərik, transportation, yəni transport, yəni nəqliyyat vasitəsi, minik vasitəsi kimi istifadə edirlər. Pişik var, əyləncə üçün entertainment, it var, protection, qoruma, hafizə və inək var. İnəkdən də bəstənmək üçün fidalanmaq üçün istifadə olunur, faydası var. Bu kimi faydaları açıqlaya bilərsiniz özünüz. Interesting to know, bilmək maraqlıdır. One type of ant travels as an army. Qarışqaların bir növü ordu kimi səyahət edir. Millions of army ants move in lines that look like rivers of ants. Milyonlarla qarışqa ordusu qarışqa çayına bənzər bir xəttdə hərəkət edir. These ant armies weigh so much that they can knock over trees and even bring down large animals. Which they can it. Bu qarışqa ordusunun ağırlığı çoxdur, həddini artıq çoxdur, necə ki, onlar bir ağacı devirə bilər yıxa bilər. Hətta hətta böyük heyvanlar da yıxa bilər, yerə səərə bilərlər, sonra hansı ki, sonra onu yeyirlər. Yəni burada da nümunə verilib, qarışqı ordusu ilə bağlı belə bir məlumat verilib bizə. Keçirik digər tapşırığa. Exercise 2. Read the text and complete it with the missing phrases. A to G. One phrase is extra. There is an example at the beginning. Mətnini oxuyun, və buraxılmış ifadələrlə onu tamamlayın A-dan G-yəyə. Burada bizə verilib, biri əlavədir. Örnek başlanğıcda bir örnək verilib. Bir örnək var, yəni burada "e from all over the world" dünyanın hər tərəfindən, zero, yəni ilk başda bunu istifadə edilinib. Digərlərinin açıqlamasına baxaq, sonra mətnimizə keçək. B it opens at Easter each year. O hər il Paskhada açılır. Yəni Easter Paskha bayramıdır. See only and hower away from the center of London. Sadəcə Londonun mərkəzindən 1 saat uzaqlıqdadır. Dəy because animals live in cages. Çünki heyvanlar qəfəsdə yaşayır. E there is children's playground burada uşaqların oyun meydançası bir uşaq oyun meydançası var. F as you drive around the park. Park ətrafında gəzərkən G and to protect the animals və heyvanların qorunması. İndi isə keçək mətninə və bu ifadələrlə tamamlayaq. An interesting place to visit while you are staying in England is Safari Park. İngiltərə qaldığınız müddətçə maraqlı görə biləcəyiniz maraqlı bir məkan Woburn Safari Parkıdır. This is a place where you can see exciting wild animals. Bu elə bir məkan dır ki, siz orada maraqlı vəhişi heyvanları görə bilərsiniz. Burada 0 da e istifadə olunub from all over the world. Yəni dünyanın hər tərəfindən və şey heyvanları görə bilərsən. But it is not a zoo because the animals don't live in cages. Bu bir zoorpak deyil, heyvanat parkı deyil, çünki heyvanlar qəfəslərdə yaşamırlar. Animals are actually living in a large piece of English countryside. Heyvanlar, gerçəkdə İngilis kəndinin böyük bir parçasında yaşayırlar. Burada nə ola bilər? Baxaq only an hour away from the center of London. Yəni Londondan sadəcə 1 saat məsafədə, mərkəzindən 1 saatlıq məsafədə və and about the same distance from the country's second city, Birmingham. Və həmçinin ölkənin ikinci şəhəri olan Birmingham-dan eyni məsafədədir. Wolverhampton Safari Park is a great place to go for a day out because you can see lots of exciting animals. Safari parkı bir gününüzü gedə biləcəyiniz böyük bir məkanıdır çünki orada da çoxlu maraqlı heyvanlar görə bilərsiniz. Burada nə yaza bilərik? 2-də as you drive around the park. Parkın ətrafında gəzərkən. Gəzərkən, yəni çoxlu heyvanlar görə bilərsiniz. And you are not taken round in a coach. You can actually take your own car around a special route that takes you to parts of the park where the animals live və sizə bir bələdçi aparmayacaq, yəni sizinlə bir bələdçi gəlməyəcək mənasına gəlməkdədir. Siz özünüz, öz maşınınızla xüsusi bir marşrut ətrafında öz maşınınızı da gedə bilərsiniz və bu sizi parkın heyvanlar yaşadığı bölməsinə aparacaq. There are animals from all over the world, including lions and tigers, giraffes, elephants and monkeys. Burada aslanlar, pələnglər, zürafələr, fillər və meymunlar da daxil dünyanın hər tərəfindən heyvanlar var. There are some rules of course for your own safety. Orada Bəzi qaydalar var. Əlbəttə ki, sizin təhlükəsizliyiniz üçün. Burada da nə yaza bilərik? And to protect the animals və yəni heyvanların qorunmaq üçün, mühafizəsi üçün you can walk around the park for instance and you have to keep your doors and windows closed at all times. Siz parkda gəzə bilməsiniz, park ətrafında gəzə bilməsiniz. Məsələn, və siz qapı və pəncərlərinizi həmişə bağlı saxlamalısınız. O, oh, and you are not permitted to have picnic in the area where animals live. Və sizin heyvanlar yaşadığı yerdə, yəni bu ərazidə piknik eləmək üçün icazəniz yoxdur. So, if you are interested in visiting the park, nəticədə siz parkı görmək üçün maraqlanırsınızsa, görməkdə maraqlısınızsa, bura da nə yazabilərik it opens at easter each year o hər il paskada açılır yəni paska günlərində açılır usually around the beginning of april and you can visit until october 30 yani paska ətrafında açılır adətən aprelin əvvəllərində və siz oktyobrun 30-una qədər ziyarət edə bilərsiniz August is the busiest time, of course, and you might see more people than animals if you go then. But May or September are good months to visit the park. August ən məşğul vaxtdır ki, əlbəttə, bu həftədə gəlsəniz, heyvanlardan çox insan görəcəksiniz, daha çox insan görəcəksiniz. Ancaq May və Sentyabr ayları parkı ziyarət üçün yaxşı aylardır. And when you have completed your tour of safari park there are other things to do at cis safari park turunu tamamladıqdan sonra burqunda etmək üçün başqa şeylər də var for young people yani gənc insanlar üçün dalamnoxya and an education center which has information about the animals gənc insanlar üçün heyvanlar haqqında məlumat verən bir tədris mərkəzi var burada nə yaza bilərik? Baxaq. There is a children playground. Orada həmçinin uşaq oyun meydançası da var deyir. 5-də bu olacaq. And everyone will enjoy visiting the gift shop where you can buy all sorts of interesting souvenirs of your visit. Və hər kəs bu səfərlə bağlı çoxlu növ maraqlı suvenirlər ala biləcək hədiyyə mağazasını ziyaret etməklə əylənəcək. Bu şəkildə mətnimizi tamamladıq, istifadə etdik. Buradakı bütün ölmələri sadəcə di because animals live in cages. Çünki heyvanlar qəfəsdə yaşayır. Bu əlavə variant olacaq. Exercise 3. Write a paragraph about one of the topics below. Aşağıdakı başlıqlarla bağlı, hər hansı biri ilə bağlı bir paraqraf yazın. Animals should be kept in zoos. Heyvanlar heyvanat parkında saxlanmalıdır. Animals should be kept in safaris. Heyvanlar safarilərdə saxlanılmalıdır. Burada safari zooparkdan fərqi ondadır ki, heyvanlar öz yaşadıkları yerə uyğun açıq ərazidə yaşayır və qorunurlar. Zooparkda isə onlar qəfəsdə saxlanırlar. Safari ilə heyvanat parkının zoo parkın fərqi budur. Exercise 4. Read the story and choose the best title. Hekayəni oxuyun və ən yaxşı başlığı seçin. A. A tiring experience bir yorucu təcrübə, B. Be the best safari tour ən yaxşı safari turu, C. A lucky day uğurlu bir gün, şanslı bir gün. It had always been our dream to travel to Southern Africa and we had made a lot of plans for our trip. Afrika'nın cənubuna getmək həmişə arzumuz idi və səyahətimiz üçün bir çox planlar qurmuşduq. I wanted to take a lot of wildlife photographs so my friend recommended me to take two cameras çoxlu və eş təbiət şəkli çəkmək istəyirdim. Nəticədə dostum mənə 2 kamera, yəni fotobrat götürməyi tövsiyə etdi. When we arrived in Namibia I saw that I had lost one of the cameras. Nə zaman ki Namibiyaya çatdıq Mən gördüm ki, kameralardan birini itirmişəm. Luckily I found it later. Xoşbəxtlikdən onu sonra tapdım. Next day we started out on our safari with a tour. Sonrakı gün bir turla safariyimizə çıxdıq. Yəni safariyə başladıq. By the end of our tour we had seen some amazing things. Turumuzun sonunda biz bəzi maraqlı şeylər görmüşdük. One time when we stopped to take pictures, we were only a few feet away from a cheetah. Amazing. Bir dəfə şəkil çəkdirmək üçün dayandığımızda cheetah, cheetah bilirsiniz ki, bəbirlər nəsindəndir. Cheetah bir neçə metr məsafədə idi, bir neçə feet məsafədə idi. Amazing. Gözəl, yəni heyran tamamiz dident bother animals at night. Gecə heyvanları narahat etmirdik. However, we heard their various calls and other noises outside our tent every night. Buna baxmayaraq, hər gecə bizim çadırımızın çölündə ətrafında fərqli çağırışlar və digər səslər eşidirdik. At first, I was afraid of the sounds, but not by the end of the trip. Başlanğıcda bu səslərdən qorxurdum, sona doğru qorxmırdım, yəni. Sona doğru xeyr. It was really the most incredible trip I have ever taken. Həqiqətən, indiyə qədər etdiyim ən inanılmaz səyahətdir. Most incredible and inanılmaz. Bu şəkildə tamamladıq. Burada nə deyə bilərik? Bu safari ilə bağlı bir mətn olduğuna görə və çox xoşuna gəldiyinə görə be the best safari tour deyə bilərik. Exercise 5. Look at underlined words in the text and complete the rules. Alt xəttli sözlərə baxın mətnindəki və qaydanı tamamlayın. Öncə alt xəttli sözlərə baxaq. had been, had made, had lost, had seen, had taken. olmuşdu, qurmuşdu itirmişdim, görmüşdüm və etmişdim, yəni səyahət etmişdim, deməyə yəni, mənasında, getdiyim mənasında, yəni səfərə getmək, səyahət etmək mənasında. Burada bizə verilib pro be form past perfect with subject past participle. Biz past perfect zamanını, keçmiş perfect zamanını had ilə, yəni burada bizə verilib had və past participle, yəni fel sifət 3-də istifadə edirik felin 3-cü forması ilə in negative in negatives subject had not plus past participle inkarda eyni ilə sadəcə had-dan sonra not istifadə edirik yenə fel sifət 3 in yes no questions had subject plus past participle yəni bəli xeyr sualı üçün had qabağa keçir cümlənin və past participle istifadə olunur sonra yenə fel sifət 3 burada da yes i had no i had not olaraq yazacağıq The past perfect is used to show that one action or event happened before another past action, event or time. Keçmiş bitmiş zaman biz bir hadisənin və ya hərəkətin, fəaliyyətin keçmişdə baş vermiş hadisə, hərəkət, fəaliyyətdən zamandan qabaq baş verdiyini göstərmək üçün istifadə edirik. Burada earlier past action, past action. Yəni burada keçmişdən də qabaq, yəni bu hərəkətdən də qabaq bir hərəkətin bitdiyinə bağlı və ya o hərəkətə qədər davam etdiyinə bağlı bir fəaliyyət üçün istifadə edirik. Yəni hər iki vəziyyətdə də artıq bu fəaliyyət, bu hadisə bitmişdir. Baxaq. When we arrived, I saw that I had lost one of the cameras. Burada past action, keçmişdə baş verdiyi hərəkət nədir? Artıq gəldiklərində və ondan da öncə, gəldiklərindən qabaq artıq o kameradan birini itirmişdir. Older past action, yəni past action. Yəni keçmişdəki bir hərəkətdən də öncə olan bir hadisə, fəaliyyət. Bu şəkildə açıqlamamızı verdik. Keçək bununla bağlı tapşırığa. Exercise 6. Read the sentences. What happened first? What happened second? Cümlələri oxuyun. Nə ilk baş verilmişdir? Nə ikinci baş verilmişdir? Hansı fəaliyyət, hərəkət? Baxaq. One, the boy drew a picture of the leopard that he had seen in safari. Oğlan bəbrin şəklini çəkmişdir. O, səfərdə gördüyü, yəni görmüşdür, sonra da şəkil çəkmişdir. Səfərdə bəbri görməsi şəkil çəkdiyindən qabaq olduğuna və bitdiyinə görə had seen ilk hərəkət olacaq, şəkil çəkməyi isə ikinci, yəni şəkili Səfəridə vəbiri gördükdən sonra çəkib. The hunter took the trees that he had cut down. Ovçu ağacları götürdü onu kəsdikdən sonra, yəni onu kəsmişdi və o götürdü. Burada da ik bu olacaq had cut, yəni kəsdil. Sonra onu götürdü. The children made bracelets with stones that they had found. Uşaqlar tapdıqları daşlarla biləzik bilqolbaq hazırladı. Burada da öncə tapmışdılar. had found, ilk hərəkət keçmişdəki. Bu isə ikinci hər hərəkət keçmişdəki made for. The boy talks about the bears that he had noticed at the zoo. Burada notice fəğnə varmaqdır. Ancaq bu cümlədəki mənası görmək, yəni heyvanat parkı hakkında gördüğü ayı hakkında danıştı. İlk önce görmüştü, had noticed, sonra talk, danışmıştı. 5. The people sorted out the litter which they had gathered in the zoo. İnsanlar hayvanat parkında topladıktan sonra zibilleri, tullantıları ayırdılar, yəni, yəni onlar öncə toplamışdı Event Park-dan, had gathered ilk olacaq. Sortub ikinci 6 the students gave the money which they had raised for it. Tələbələr Event Park üçün topladıqları pulları verdilər. Yəni öncə toplamışdılar, had raised, sonra vermişdirlər, gave olacaq. Bu şəkildə cümlələrdəki hərəkətləri fəaliyyətləri sıraladıq. Incredible, unbelievable. İnanılmaz mənasındadır. Exercise 7A. Complete the conversation with the words in parentheses. Use the simple past or the past perfect. Nöqtəzdəki sözlərlə söhbəti tamamlayın. Sadə keçmiş zaman və ya keçmiş perfect, bitmiş zaman istifadə edin. Deblə Ju arasındadır. So, tell me why You decided to go on a safari tour. Nədir? Niyə safari turuna getməyə qərar verdin? Burada normal keçmiş zaman istifadə edəcəyik. Sadə: Why did you decide to go on a safari tour? Jo cavabında because it was my dream and something I to do. Burada, yəni bu mənim xəyalım idi çünki və etmək həm şey etmək istədiyim bir şey idi demək istəyir. Burada I always I had always wanted to do. Yəni həmişə etmək istədiyim bir şey idi. Əvvəlcədən də etmək istədiyim bir şey idi. Artıq edib, yəni qərar verib, gedib, bunu qərar verib artıq getməyə və bunu əvvəlcədən istəyirdi. Yəni bu istək keçmişdə olan bir fəaliyyətdir. Bu qərardan öncəki bir fəaliyyətdir. Ona görə burda keçmiş bitmiş past perfect istifadə edirik. How long How long did the tour last? Yəni burada last keçdi, nə qədər çəkdi mənasında, nə qədər davam etdi mənasında tur? 7 days, 7 gün. Did you go alone? Tək getdin? No, I didn't. Xeyr, tək getmədim. Burada diqqət edin. Did you go alone? Keçmiş zamanda bir sual verdi və cavabı artıq burada verdi. Buradan da burada nə yazacağımızı çıxarda bilərik. No, I didn't. Deyir, normal keçmiş zaman istifadə edir. I went there with my friends. Mən orda dostumla getdim. Və burada o soruşur, "One has ever tour before?" Yəni əvvəlcədən səfərdə olmuşdur. Had your friend ever been on a safari tour before? Yəni sənin dostun öncədən səfər turunda olmuşdu? No, never. Xeyr, heç vaxt. Burada bu Əvvəlcədən, yəni keçmişdə bir hadisə baş verir və bir fonu soruşursa, ona görə burada biz past perfect istifadə etməliyik. Digərində did you feel bored? Sən yorğun hiss etdin? No, not at all. Xeyr, o qədər də yox. It was fun. Bu əyləncəli idi. By the time the tour was over, I A lot of friends. Yəni burada tur bitdikdə, tur bitdiyi vaxt demək istəyir, mən çoxlu dostlar edinmişdim artıq. Yəni I had made a lot of friends olacaq. Yəni tur bitəndə artıq çoxlu dostları var idi. Bu hərəkət tur bitməndən qabaq olmuşdur. Ona görə də burada da past perfect istifadə etdik. Burada verilən zaman zərflərinə də diqqət edə bilərsiniz. Əgər keçmişdə bir söhbətdən bəhs olunur və before istifadə olunursa və ya hər hansı bir hərəkətə, fəaliyyətə qədər olan by the time belə bir zərflər istifadə olunursa, digər fəaliyyət, yəni ondan öncək fəaliyyət past perfect istifadə olunmalıdır. Be read the conversation with a partner paying attention to intonation. Partnerinizlə Döhbəti oxuyun və intonasiyalara diqqət edin. Exercise 8. Imagine that you are back from a tour and it is the most adventurous experience you have ever had. Bir turdan qayıtdığınızı xəyal edin, təsəvvür edin və bu etdiyiniz ən macəralı təcrübə idi. Burada da diqqət edin, yəni turdan qayıtmısınız və burada perfect verilib have had, yəni Çünkü burada you are back deyip etmişsiniz indiki zaman. İndiki zamanın present perfect olur burada. Have ever had. Buna da dikkat edin. Make up a story about what happened to you during the tour. Tur nə ne başverildiği ilə bağlı. Yani sizin başınıza neler geldiğine hakkında bir hikaye yazın, hazırlayın. Use the past simple and past perfect keçmiş sadə və keçmiş bitmiş zaman istifadə edin useful language faydalı dil the most exciting experience i have ever had o was when i indiyə qədər yəni indiyə qədər yaşadığım ən həyəcanlı təcrübə bunda idi yəni when i yəni nə etdiyimdə idi it was awesome great fun unforgettable phai o super idi Çox əyləncəli, inanılmaz idi. Ancaq mən it was scared. Mən qorxdum. I travelled to. Mən səyahət etdim. Harayəsa. I climbed a tree, a cliff and a mountain. Mən ağacə, qayaya və dağa bırmışdım. Sadly, luckily, unfortunately in the end I. Birdən, xoşbəxtlikdən, təəssüf ki, sonda mən. Bu şəkildə İfadələrdən də istifadə edərək yuxarıda, yəni bir turdan qayıtdığınız zaman yazacağınız hekayədə bu ifadələrdən istifadə edə bilərsiniz. Burada da şəkillər verilmişdir. Dərsimiz bu qədər. Digər dərsdə görüşəndəyəm. Sağ olun.